Evet, kitap Mahlas Çocuk Yayınlarında çap olunup. Ne Görüyorsan O. Bu benim için çok özel bir yeri olan kitaptı. Kanalda seslendirmiştim. 3 yıl önce Türkiye'de, Kahramanmaraş'ta büyük, şiddetli bir zelzele baş verdi ve onun neticesinde 50 binden artık insan hayatını yitirdi. Çok təəssüf ki. Ve bu hayatını yitiren insanlardan biri Nimet Durak Rifahioğlu ve onun kızı Yağmur idi. Bu kitap da həmin müəllimə idi, Nimet Durak Rifahioğlu ve bu kitabı da kızı Yağmur'a həsr. Yani bir kız uşağının resim çekmesi ve onu aile üzeriyle bölüşüp herkesin o resimde başka şeyler görmesi hakta bir kitabıydı. Çok çok değerli bir kitaptı. Çok onun hikayesini biləndə təsadüf nəticəsində çox təsirlənmişdim və istəmişdim ki, biz də bu kitabı oxuyaq, kitabxanamızda olsun və hər zaman bu insanları anaq, aramızda olmasalar da o insanları bu şekilde yaşatmağa devam edək.